O gün maşınımı paylaşdım. O kadar insan dua edip, o kadar güzel dilekler yazıblar. Hamısını Allah nəsib etsin. Allah bile hansısa armud gözler ne edib, necə göz vurublarsa bugün yolun ortasına tam da maşınların o belə trafik olduğu, sürətli getdiyi yolda maşının bir anda durdu. Ama yenə də o duaların, o deyirəm, Allah həmişə deyirəm ki, izləyirdi məni, hər zaman izləyirdi. Dəniz kənarına hava almağa gedirdim tək başına. Ürəyimdə dedim ki, ay Allah, tək gedirəm, biraz tək qalımda. Ama axşamdır, indi mən gedim yoxsa yox. Allah'a dedim ki, mən danışıram da, bilmirəm, dəliyəm ya da çox ağıllıyam, bilmirəm, onu hələ çözə bilməmişəm. Dedim ki, ay Allah, indi qalmışam arada, ama uyğun görürsənsə bir işarət göndər ya da gedim biraz dəniz kənarında qalım tək. Biraz zaman keçirim, gəlim. 10 dəqiqə değildi, yola çıxdım, maşın yolun ortasında durdu. Şeyləri, avarini yandırdım, maşınlar hamısı arxadan siqnal falan, Allah'tan şeyli bir anlayışla qarşıladır, hamısı keçdi. Bir polis memuru da Allah razı olsun kömək elədi, maşını çəkdi kənara. Ustaya da zəng vurdum, dedim müəllimə sabah səhər gətirin. Anladım ki, Allah nəsə bugün mənə icazə vermədi. 50 dəqiqəlik yol idi. Onun dönüşü də var idi. Beynimdə evə gedirəm dedim, maşın xoda düşdü, işlədi. Ona görə mən həmişə deyirəm, Allahın işarətlərini görmək lazımdır. Əvvəllər heç görməzdim ya da anlamazdım. İndi anlayıram, anlamaya çalışıram. Göz vuranların gözü çıxsın. Benim dilimin necə hamsterımı gözə vurdular. Allah herkesin ürəyinə görə versin, herkesi də nəsib eləsin. İstəməyənin gözü çıxsın. Sap sağlamdır, yağı, benzini, her şey yeri yerində bilirsiniz, her şeyi vaxtı. Geriye dön. İmkan ki danışım. Her şeyi bilirsiniz ki vaxtında mən yoxlatdırıram. Allah razı olsun, Elşan usta dedi ki, müəllimə sabah gətirin, səhər tezdən baxaram mən maşına. Sabah da uşaq Samiraların imtihanıdır. Baxaq nə adrenalin yaşayacağıq. Meyrəm, öpəyirəm.